da mənə köməklik göstərsin. Prezidentim, icra başçım, bir neçə il bundan qabaq silah zavodu patladı. Bütün hamısı töküldü getdi. Evi bax görün, baxın vəziyyətinə. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Rahilə Ağayeva bildirir ki, onun kərpicdən olan evi dağılmaq təhlükəsi ilə üz-üzədir. Vətəndaş bununla bağlı Şirvan şəhər icra hakimiyyətinə müraciət etdiyini bildirsə də, heç bir nəticə görməyib. O, əlavə edir ki, xəstə olduğu üçün aldığı maaş sadəcə dərmanlara gedir və evini təmir etdirmək üçün maddi imkanı çatmır. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edərək ona yardım edilməsini xahiş edir. Neçə illərin əziyyətini çəkmişəm. İndi daha gücüm yoxdur, oğlum. Sizdən artıq dərəcədə xahiş edirəm. Elin, xalqın, vətənin oğlu kimi Kəlbəlalardan çox-çox xahiş edirəm ki, mənə köməklik eləyir. Mənim subaşı yoxdur, üzr istəyirəm, ayaq yolu deyim. Hamam deyim, özüm namaz qılanam, ibadət əhliyəm. Gücüm yoxdur ki, bundan belə mən bərfa eləyim. Özüm şəkər xəstəsiyəm, ciyar xəstəsiyəm. Nəzərə alıb, mənim sahibsizliğimi, yəsizliğimi, Azərbaycan xanımı olaraq sizdən bir daha dərin-dərin sizlərdən xahiş eləyirəm ki, bir əzizlərim kimi, vətən oğlanları kimi mənə köməklik göstərir. Hamısından üstün, hamısından vacibi mənə bir dənə bu evə köməklik eləyib, məni nəzərə alıb, icra batçısını, Kəlbəlalar, hacılar, məşədilər məni nəzərə alıb, mənim köməklik göstərəsiniz. Neçə il bundan qabaq silah zavodu patladı, bütün hamısı töküldü getdi. Evi bax görün, baxın vəziyyətinə. Neçə dəfə zəlzəl olub, bu yerlər boş yerlərdir. Neçə dəfə zəlzəl olub, elə hər zəlzəl olanda istər-istəməz qorxu keçirdirəm. Şifaya eləmişəm, yazılı sürətdə də getdim. Var müəllimə, Allah canım var eləsin. Ki, bəs sizi dedi, narahat olmayın. Nə kimin sözü var, burada mən dinləyə bilərəm. Mən də dedim. Onda da dedi ki, telefon nömrəsini götürün bu xanıma. Şoförü dedi ki, narahat olma. Bu 2 il bundan qabaq. Elə eləsinə də ötüb gedib.